Bir daha de salam değerli müəllimlər. Yeni dersi keçirik, yeni dərslə birlikdəyik. Qərar verdik ki, yeni dərsi yeni video başladıq, yeni dərs üçün ki, bu da ayrıca qalsın, bölünmə əlamətləri adı altında. Bunları da qeyd eləyək, kim ki istəsə bölünsün. Deməli, değerli müəllimlər, ikiyə bölünmə əlaməti. Bizə bir neçə ədədə bölünmə əlaməti biz vacib bilməliyik, çünki bunlardan sual sizə düşəcək, qabağınıza çıxacaq. Belə, əgər səs və görüntüdə problem yoxdursa, yavaş-yavaş başlayaq. Hər bir ədədə bölünmə əlaməti nədir, necədir, biz necə yanaşacağıq bu məsələləri bir-bir analiz edək. Dəyərli müəllimlər, birinci başlayacaq ikiyə bölünmə əlamətindən. Bir ədədin ikiyə bölünməsi üçün o ədəd nə olmalıdır? O ədəd cüt olmalıdır. O ədəd nə olmalıdır? O ədəd olmalıdır cüt. Cüt ədədlərin hamısı ikiyə nə edir? İkiyə bölünür. Cüt ədəd bəs nədir? Sonu sıfırla, iki ilə, dörd ilə, altı ilə və səkkiz ilə bitən ədədlərin hamısı cüt ədədlərdir və onlar hamısı ikiyə bölünür. Məsələn, 10 ikiyə tam bölünür. Məsələn, 14 ikiyə tam bölünür. 1358 ikiyə tam bölünür. Çünki sonu bizim dediyimiz, bax, sonu sıfırla bitib, sonu dörd ilə bitib, sonu səkkiz ilə bitib, sonu məsələn olsun 3200. Bax, bu ədəd son sıfırla bitir, ikiyə bölünür. Deməli, ikiyə bölünməyin əlaməti nə edir? İkiyə bölünməyin əlaməti sonu sıfırla bitməli imiş. Sonu sıfırla, iki ilə, dörd ilə, altı və səkkiz ilə bitməlidir və ya belə yadda saxlaya bilərsin. Cüt ədədlərin hamısı neçəyə bölünür? İkiyə bölünür. Əla, ikini məhv elədik, keçək indi üçə. Baxaq, görəyəm, üçün işinə necə baxacaq. Keçək üçə baxaq, üçə bölünmə. Deməli, üçə bölünmə əlaməti nədir? Üçə bölünmə əlaməti. Üçə bölünmə əlaməti. Deməli, rəqəmlərinin cəmi, rəqəmlərinin cəmi üçə bölünən ədədlər üçə tam bölünür. Əzizlər, deməli şərt nəymiş? Rəqəmlərin cəmi üçə bölünsün. Rəqəmlərin cəmi üçə bölünən ədədlər üçə tam bölünür. Məsələn, bir ədəd götürək. Məsələn, 102 ədədi. 102-nin rəqəmləri cəmi neçə eləyir? 3. 3 üçə bölünürmü? Bəli, bölünür. Deməli, 102 ədədi üçə tam bölünəcək. Məsələn, 1540 ədədi. Rəqəmləri cəmi neçədir, dəyərli müəllimlər? 1540 rəqəminin, deməli, 1540 olmasın. Bu neçədir? 1540 ədədin rəqəmləri cəmi 10-dur. Deməli, 3-ə nə eləmir? 3-ə tam bölünmür. 3-ə bölünməsin, gəlir, rəqəmlərin cəmi neçə olsun? 3-ə bölünsün. Rəqəmlərin cəmi 3-ə bölünsün. Məsələn, baxaq bir ədə. 3540 neçə olsun? 40, 3580 neçə olsun bu? 2 olsun. Baxaq, bu ədədin rəqəmlərin cəmi neçə eləyir, dəyərli müəllimlər? 18 eləyirmi? 18 3-ə tam bölünürmü? Bəli. Deməli, bu ədəd 3-ə tam bölünəcək. 3-ə tam bölünmə əlamətini bildinizmi? Rəqəmlərinin cəmi 3-ə bölünürsə, bu ədəd 3-ə tam bölünəcək. Rəqəmlərinin cəmi 3-ə bölünürsə, bu ədəd 3-ə tam bölünəcək. 1540 niyə bölünmədi? Çünki rəqəmlərinin cəmi 10 idi, 10 ədədi 3-ə bölünmədiyi üçün 1540 ədədi də 3-ə bölünmədi, dəyərli müəllimlər. Bunu da məhv elədik, keçək baxaq 4-ün işinə. Deməli, əzizlər, 4-ə bölünmə əlaməti nədir? 4-ə bölünmə əlaməti. Əlaməti. 4-ə bölünmə əlaməti. Son 2 rəqəmi, son 2 rəqəmi 0 olan və ya 4-ə bölünən ədədlər 4-ə tam bölünür. Bu nə deməkdir? Məsələn, tutaq ki, 1800 ədədini. Son 2 rəqəmi 0-dır. Bəli, bu ədəd 4-ə tam bölünür. 4-ə tam bölünür.
Və yaxud da 3404 ədədi. Son iki rəqəmi nədir? Elə 4-dür. 4 4-də tam bölünürmü? Bəli. 4-də tam bölünür. Sonra məsələn 1548 ədədi. 48 ədədi 4-də tam bölünürmü? Bəli, 12 dəfə. Deməli bu 4-də tam bölünür. Əzizlər, başa düşdünüz? 4-də bölünmənin əlamətini. Son 2 rəqəm 0 olmalıdır və yaxud da son 2 rəqəm 4-də bölünməlidir. Son 2 rəqəm 0 olmalıdır və yaxud da son 2 rəqəm 4-də bölünməlidir. Tam başa düşdünüzmü dəyərli müəllimlər? 4-də bölünmə əlamətini. Əgər 4-də bölünmə əlamətini məhv elədiksə, keçək 5-ə bölünmə əlamətinə. Keçək 5-ə bölünmə əlamətinə. Allah, keçək 5-ə. Gəlin baxaq 5-ə bölünmə əlamətinə. Deməli 5-ə bölünmə əlaməti. Əzizlər, son rəqəmi, son üzr istəyirəm, bunu yaza bilmədik. Son rəqəmi 0 və ya 5 olan ədədlər 5-ə tam bölünür. 5-ə tam bölünür. Baxın, siz deyəsiniz, ay müəllim, digərləri 5-ə bölünmür. Əlbəttə bölünür. Biz tam bölünmədən danışırıq. Baxın, istənilən ədədi 5-ə bölmək olar. Kəsr ədəd alınlar. Cavab kəsr olar. Biz tam bölünmədən danışırıq. Bunu xüsusi nəzərdə satdırıram. Biz tam bölünmədən danışırıq. 5-ə bir ədədin tam bölünmək üçün, 5-ə ədədin tam bölünmək üçün gərək ədədin sonu ya 0-dan bitə ya 5-lə. Məsələn, 1030 ədədi. Sonu 0-dan bitirmi? Bəli, sonu 0-dan bitir. Deməli, 5-ə tam bölünəcək. 1355 ədədi. Sonu nə ilə bitir? Sonu 5-lə bitir. Deməli, 5-ə tam bölünəcək. Aydındır mı? Başa düşdünüz mü? Aydın oldu mu? Heç nə olmaz, sənə verilmə. Video izahı bir də baxarsınız. Video izahı bir də baxarsınız, başa düşəcəksiniz, narahat olma. Keçək indi 8-ə bölünməyə. 6 falan deyəcəm, 7 lazımdır bizə, 6-nı deyəcəm ama sizə. Narahat olmayın. 8-ə bölünmə əlaməti. 8-ə bölünmə əlaməti. Əzlər, son 3 rəqəmi. Son 3 rəqəmi 0 olan və ya son 3 rəqəmi 8-ə tam bölünən ədədlər. Məsələn, son 3 rəqəm 0-dır. Deməli, bu ədəd 8-ə tam bölünəcək. Son 3 rəqəmin nədir? 16. 16 8-ə tam bölünürmü? Bəli, tam bölünür. Deməli, 8-ə tam bölünəcək. Sonra başqa bir ədəd yazaq. Başqa bir ədəd yazaq. Son 3 rəqəmi 8-ə bölünürmü? Bəli, 21 dəfə. Son 3 rəqəmi 8-ə bölünürmü? Bəli, 8-ə tam bölünər. Aydındır mı? 8-də başa düşdük. Əla, əla, əla. Əla, əla. Yox, 6-nı deməmişəm. 6-nı deməmişəm. 6-nı deməmişəm. 4-də belə idi ki, belə deyim. 4-ü cə bir də istəyirsinizsə xatırladım 4-ü. Deyəsən 4 nəsə. Aha, 5-i dedim 4-də. 4-də belə idi vəziyyət. Son 2 rəqəmi 0 olan və ya son 2 rəqəmi 4-də bölünən. Son 2 rəqəmi 0 olan və ya son 2 rəqəmi 4-də bölünənlər, 4-də tam bölünənlər 4-də bölünür. Məsələn, ədədin son 2 rəqəmi 0-dırsa və ya son 2 rəqəmi 4-də bölünürsə, o ədəd özü bütünlükdə 4-də bölünür. Aydındır? Belə. Keçək biz 8-ə də baxdıq, geri 9-a da baxaq, sonra da sizin üçün sürprizlər hazırlamışıq. Keçək o sürprizlərə. Deməli, 9-a bölünmə əlaməti. 9-a bölünmə əlaməti. Ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə,
Ədəd 9-a bölünür. Məsələn, bu ədədin rəqəmlərin cəmini gəl toplayaq. Bu ədədin rəqəmlərin cəmi neçə eləyir? 9, o da 1, 8, 18 eləyir. 18 9-a tam bölünür mü? Bəli, bölünür 2 dəfə. Deməli, bu ədəd 9-a bölünəcək. Aydındır mı? Ədədin 9-a bölünməsi üçün gərək ədədin rəqəmlərinin cəmi 9-a tam bölünsün. Altını da deyəcəm, Günay müəllimə, narahat olmayın. Altını da deyəcəm. Ədədin rəqəmlərinin cəmi 9-a tam bölünürsə, ədəd də 9-a bölünəcək. Ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə, ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə, ədəd də 9-a bölünəcək. Başa düşdünüz mü? Aydın mı? Məsələn, bir dənə sual verim burada sizə. Bir sual verim sizə. Bu vəziyyətdə A hansı olmalıdır ki, bu 9-a tam bölünsün? 9-a tam bölünsün. A hansı qiymətləri ala bilər? Ya bir dənə, ya bir neçə dənə. Bu ədədin 9-a tam bölünməsi üçün, bəli, 7 yoxdur. Bu ədədin 9-a tam bölünməsi üçün A hansı qiyməti ala bilər? Bu ədədin 9-a tam bölünməsi üçün A hansı qiyməti və ya qiymətləri ala bilər? A bildiyiniz kimi rəqəmdir burada. Bunun çarəsi nədir? Bunun həlli yolu nədir? Əvvəlcə bu digərlərini toplayırsan. Bunları toplayırsan. Bunların cəmi eləyir 17. 17 üstə gəl. A gərək 9-a bölünə. A-ya mən 2, 1 versəm. Onlar neçə? 18. Bəli, 18 9-a bölünər. Sonra A-ya başqa bir qiymət var mı? Verin bölünsün. A-ya başqa qiymət var? Verin bölünsün 9-a. Alınan ədəd. Birdən başqa bir şey verə bilirəm orada A-ya? Xeyr. A-ya birdən başqa heç nə verə bilmirəm. Ona görə də A birdən başqa bir qiymət ala bilmir. 2 versəm ki, olacaq 19, 19, 9-a bölünməz. Dokuz versəm 26 olacaq, 26 də 9-a bölünməz. Deməli, bu ədədin 9-a tam bölünməsi üçün rəqəmlərinin cəmi gərək 9-a bölünə. Rəqəmlərin cəmi 17 plus A-dır. A-ya elə bir qiymət verməliyəm ki, alınan ədəd 9-a bölünsün. Çünki şərt budur ki, rəqəmlərinin cəmi 9-a bölünsə ədəd də bölünür. A-ya birdən başa qiymət verə bilmirəm. Çünki 1 verəndə 18 olur. Bəli, 18 9-a bölünür. Deməli, bura 1 yazsam, ədəd 9-a bölünəcək. Birdən başqasını da yaza bilmirəm. Çünki elə bir rəqəm yoxdur ki, yazım cəm yenə 9-a bölünən olsun. Yalnız 1 ödəyir. Yalnız və yalnız 1. Belə, davam edək sizin üçün. 10-a bölünmə. Ədədin sonu 0-la bitirsə, ədəd 10-a bölünür. Ədədin sonu 0-la bitən, 0-la bitən. Sıfırla bitən ədədlər 10-a tam bölünür. Tam bölünür. Sıfırla, sonu sıfırla bitən ədədlər 10-a tam bölünür. Məsələn, bu 10-a tam bölünəcək. Məsələn, bu 10-a tam bölünəcək. Sonu sıfırla bitən ədədlər 10-a tam bölünür. Sonu sıfırla bitən ədədlər 10-a tam bölünür. Nə ola bilməz müəllimə? Başa düşmədim. Bir dənə sıfır ola bilməz təbii ki də. Biz burada tam ədədlə, natural ədədlərdən danışırıq. Biz burada natural ədədlərdən danışırıq. Ona görə də sonu sıfırla bitirmək üçün başında bir dənə gələk nə ola? Bir rəqəm ola. Altını deyəcəm, amma 7 hissə lazım deyil. 7-nin xüsusi bir düsturu var, yekə bir şey hissə lazım deyil. 7 hissə düşəndir. Altını indi bu dəqiqə deyəcəm. Əla, keçək qızıl qaydalarımıza. Qızıl qaydalar nə deyir? Ədəd AB hasilinə bölünürsə, həm A-ya, həm də B-yə bölünür. 6-ya bölünmə. Yəni, ədəd əgər 6-ya bölünürsə, həm 3-ə, həm də 2-yə bölünür. Çünki 6 nədir özü? 6, 2 vur, 3-dür.
6'ya bölünen ədədlər 2-yə və 3-ə bölünür. Bunun tərsi də doğrudur. Eyni zamanda 2-yə və 3-ə bölünən ədədlər, 2-yə və 3-ə eyni zamanda bölünən ədədlər 6-ya da bölünür. 2-yə və 3-ə bölünən ədədlər 6-ya bölünür. Məsələn, bir ədəd götürəcəm. 2-yə bölünmənin əlaməti nə idi? Cüt olsun. 3-ə bölünmənin əlaməti nə idi? Rəqəmlərin cəmi 3-ə bölünsün. Məsələn, mən belə bir ədəd götürürəm. Bu ədəd cütdür. Yəni 2-yə bölünür. 2-yə bölünür. Rəqəmlərin cəmi 3-dür. Deməli 3-ə də bölünür. Rəqəmlərin cəmi 3-dür. 1 üstə gəl, 1 üstə gəl, 1 üstə gəl, 0 eləyir 3. 3-ə də bölünür. Eyni zamanda həm 2-yə, həm 3-ə bölünən bu ədəd 6-ya da tam bölünür. 6-ya tam bölünür. Aydındır? Deməli bir ədədin 6-ya bölünməsi üçün o eyni zamanda həm 2-yə, həm də 3-ə bölünməlidir. Niyə demədim? Çünki bu 6 olardan 4. Orada konkret bir əlamat vardı. Filan şey olsa bəsman olar, bəsman şey olsa filan olar. 6 babu burslarına oxşuyur. İndi 12-yə oxşuyur məsələn. Baxın. Ədəd AB hasilinə bölünürsə, həm A-ya, həm də B-yə bölünür. İndi gələk bura, baxın. Gəlin 12-yə bölünmədən danışaq. Burada bir xüsusi qeyd qoyacağım sizin üçün. Məsələn, dedik ki, ədəd AB hasilinə bölünürsə, həm A-ya, həm B-yə bölünür. Biz 12-ni yaza bilərik. 3 vur 4 kimi, eyni zamanda 12-ni yaza bilərik. 6 vur 2 kimi. 12-yə bölünən ədədlərin hamısı... 12-yə bölünən ədədlərin hamısı 3-ə və 4-ə bölünəcək. 3-ə və 4-ə bölünəcək. 12-yə bölünən ədədlərin hamısı 6-yə və 2-yə də bölünəcək. Bəs yaxşı, 6-yə və 2-yə bölünənlər də 12-yə bölünürmü görəsən? 6-yə və 2-yə bölünən ədədlər 12-yə bölünürmü görəsən? Məsələn, bir ədəd götürürəm 18. Bu ədəd 6-yə də bölünür. Bu ədəd 2-yə də bölünür. Amma bu ədəd 18 ədədi 12-yə tam bölünməz. Lakin 3-ə və 4-ə bölünən ədədlərin hamısı 12-yə bölünər. 3-ə və 4-ə bölünən ədədlərin hamısı 12-yə bölünər. Baxmayın, bax bu da bunun tərsi doğrudur, özü doğrudur. Bax 12-yə bölünənlər 3-ə və 4-ə bölünür. 12-yə bölünənlər 6-ya və 2-yə bölünür. Amma tərsi doğru deyil. 6-ya və 2-yə bölünənlər 12-yə bölünməyə də bilər. Amma 3-ə və 4-ə bölünənlər mütləq 12-yə bölünəcək. 3-ə və 4-ə bölünənlər eyni zamanda zamanda 3-ə və 4-ə bölünən ədədlər 12-yə bölünər. Amma 6-ya və 2-yə bölünən 12-yə bölünməyə də bilər. 6-ya və 2-yə bölünən 12-yə bölünməyə də bilər. Burada bunun səbəbi nədir? Bunun səbəbini sizə bir qayda ilə deyə bilərəm mən əslində. Bilmirəm, onu sizə deyimmi, deməyimmi. Biraz çəkinirəm düzü. Biraz ibtidai sinif səviyyəsindən biraz yuxarıdır. Onu çəkinirəm əslində sizə deməyə. Baxın, niyə belə bir şey oldu burada? Niyə belə bir şey oldu? Deyim sizə. Baxın, niyə 12, məsələn, dedik ki, 12-yə bölünən hər bir ədəd, 12-yə bölünən hər bir ədəd, 3 vur 4-də 12. 3-ə və 4-ə bölünəcək. Eyni zamanda 12-yə bölünən ədədlərin hər biri 6-ya və 2-yə də bölünəcək. Yaxşı, bəs 6 və 2-yə bölünənlər bəs 12-yə bölünməyə də bilər. Amma və lakin 3-ə və 4-ə bölünənlər 12-yə bölünəcək. Mütləq 12-yə bölünər. Bunun səbəbi bilirsiniz nədir? Ümumiyyətlə, ədədin bölənləri gərək qarşılıqlı sayda olsun ki, onlara bölünənlər də həmin ədədə bölünsün. Bu biraz qayda kimi əzbərləsəz bunu bəs eləyərək, çünki qarşılıqlı sayda ədədlərdən falan sizə istəmirəm, mən danışım. Qarşılıqlı sayda ədədlərdən istəmirəm, sizə danışım. Sadəcə bunu bir qayda kimi əzbərləyin, öyrənin. Yaxşı.
Keçək 15-ə bölünməyə. Deməli, əzizlər. Baxın. 15-ə bölünən ədədlər 15 nəyə bərabərdir? 5 bölü 3-ə bərabərdir, düzdür mü? 15 5 bölü 3-ə bərabərdir, düzdür mü? Deməli, 15 5 bölü 3-ə bərabərdir. 15 bərabərdir 5 bölü 3-ə. Deməli, 15-ə bölünən ədədlər 5-ə və 3-ə bölünəcək. Eyni zamanda 5-ə və 3-ə eyni zamanda bölünən ədədlər 15-ə də bölünər. 5-ə və 3-ə eyni anda bölünənlər 15-ə də bölünər. Deməli, necə? Məsələn, tutaq ki, bir ədəd götürək, həm 5-ə bölünsün, həm 3-ə bölünsün. 5-ə bölünməyin əlaməti nə idi? Sonu 5 ilə bitsin və ya 0 ilə. 3-ə bölünməyin əlaməti nə idi? Rəqəmlərinin cəmi neçə olsun? Rəqəmlərinin cəmi 3-ə bölünsün. Məsələn, burada bir 3 götürüm, 4 götürüm. Bura bir ədəd yazaq ki, cəmi olsun 3-ə bölünsün. Bu 7-dir, 12-dir. Burada bir 0 yazaq. Bu ədədə rəqəmlərinin cəmi neçə eləyir? 12. 12 3-ə bölünür də, tam, bəli. 5 olduğu üçün bu ədəd 5-ə də tam bölünür. Deməli, bu ədədim 15-ə tam bölünür. 15-ə tam bölünür. İstəsəz bölə bilərsiniz. Bu ədəd 15-ə tam bölünəcək. Çünki 3-ə və 5-ə tam bölünür. 3-ə və 5-ə bölünən ədədlər 15-ə də bölünər. Aydındır? 3-ə və 5-ə bölünən ədədlər 15-ə də bölünər. Gələk 18-ə bölünməyə. Deməli, 18-ə bölünən ədəd avtomatik nəyə bölünəcək? 18-in bütün vuruqlarına bölünəcək. 18 nəyə bərabərdir? 9/2-yə bölünəcək. 6/3-ə də bölünəcək. Görəsən, bunlardan hansını seçəcəyik? Bayaq 12-də seçdi, 3-dən 4-dür. Görəsən, burada hansını seçəcəyik? Burada da 9-dan 2-ni seçəcəyik, əzizlər. 9-dan 2-yə bölünənlər həmişə 18-ə bölünər. Amma 6 ilə 3-ə bölünənlər 18-ə bölünməyə də bilər. 6 və 3-ə bölünən ədədlər 18-ə bölünməyə də bilər. 6 və 3-ə bölünənlər 18-ə bölünməyə də bilər. Məsələn, 24. Lakin 9 və 2-yə bölünənlər 9 və 2-yə bölünənlər 18-ə tam bölünər. Nə qədər siz misal göstərə bilərəm? 9-a və 2-yə tam bölünən ədədlər 18-ə tam bölünəcək. Nə qədər siz misal göstərə bilərik? 2-yə bölünməsinin cüt olmalıdır. 9-a bölünməsi rəqəmlərin cəmi 9-a bölünməlidir. Nə qədər istəyirsiniz sizə göstərə bilərəm məsələn. Sonu 4 ilə bitsin. Burada rəqəmlərin cəmi də 9-a bölünsün deyə məsələn buranı eləyək. 1, buranı eləyək 4. 1, 4. Bax, rəqəmlərin cəmi 9-dur, deməli 9-a bölünəcək. Cütdür, deməli 2-yə də bölünəcək. Bu ədəd 18-ə tam bölünür. Tam bölünür. Heç bölməmiş deyirəm. Aydındır mı? Səbəb nədir? Çünki 9 ilə 2 qarşılıqlı sadə ədədlərdir. Bəli, 9-a bölünənlər 18-ə tam bölünür. Bəs 20 sizcə necə olar? Bunu da qayda kimi öz üçün neynəyəsiniz, qeydini apararsınız. Baxın, 18-ə bölünənlər 6-ya və 3-ə mütləq bölünəcək. 18-ə bölünənlər 9-a və 2-yə mütləq bölünəcək. Görəsən, bunlara da eyni zamanda bölünənlər 18-ə bölünürmü? Xeyr. 9 və 2, bəli, 100%. Amma 6-ya və 3 bölünməyə də bilər. 6-ya və 3-ə eyni zamanda bölünənlər 18-ə bölünməyə də bilər. Keçək 20-yə bölünmə əlamətinə. Uşaqlar, 20-yə bölünənlər bəllidir ki, 20-yə bölünənlər 20 öz nəyə bərabərdir? Məsələn, 2 vur 10-a bərabərdir. Məsələn, 20 nəyə bərabərdir? 4 vur 5-ə bərabərdir. Eləmi? Baxın, bunlardan bəsizcə hansıdır? Dəqiq yadda saxlayın. İlk 4-ə və 5-ə bölünənlər mütləq 20-yə bölünür. 4-ə və 5-ə bölünənlər mütləq. Amma 2-yə və 10-a bölünənlər 2-yə və 10-a bölünənlər bölünməyə də bilər. Bölünməyə də bilər.
Məsələn 30. Məsələn 30. 30 2-yə də bölünür. 30 10-a da bölünür. Amma 30 20-yə bölünmür. Amma və lakin 4-ə və 5-ə bölünən istənilən ədəd mütləq şəkildə 20-yə bölünəcək. 4-ə və 5-ə bölünən istənilən ədəd mütləq şəkildə 20-yə bölünəcək. Məsələn, 5-ə bölünmənin əlaməti nə idi? Sonu 5-lə bitsin. 4-ə bölünmənin əlaməti nə idi? Son üç rəqəmi ya 0 olsun ya da 4-ə bölünsün. O zaman bu 4-ə və 5-ə eyni anda bölünürsə, deməli bunun sonu bu şəkildə olmalıdır. Son iki rəqəmi 0. Bax bu ədəd mütləq 20-yə bölünür. Bu ədəd mütləq şəkildə 20-yə bölünür. İki və ona bölünənlər 20-yə bölünməyə də bilər. Amma 4-ə və 5-ə eyni anda bölünənlər mütləq 20-yə bölünəcək. 4-ə və 5-ə bölünənlər mütləq 20-yə bölünəcək. 4-ə və 5-ə eyni anda bölünənlər mütləq 20-yə bölünəcək. Belə, davam edək. Gəlin 24-sündə bu işləri görək. Gəlin 24-sündə bu işləri görək. İ24-də bölünən istənilən ədəd 24-ün bölənlərinə də bölünəcək. Yəni vurğularına da bölünəcək. Belə də baxa bilərsiniz. Məsələn 24 nəyə bərabərdir? 8/3-ə bərabərdir. 24 nəyə bərabərdir? 6/4-ə bərabərdir. 6/4-ə bərabərdir. Baxın, yadda saxlayın. 8 və 3-ə bölünənlər mütləq 24-ə bölünəcək. Mütləq. Mütləq. Amma 6 və 4-ə bölünənlər 24-ə bölünməyə də bilər. Bölün məyə də bilər. 6 və 4-ə bölünənlər 24-ə bölünməyə də bilər, əzizlər. 6 və 4-ə bölünənlər 24-ə bölünməyə də bilər. Məsələn, 36 ədədi. 6-ya da bölünür, 4-ə də bölünür, amma 24-ə bölünmür, tam bölünmür. Amma 3-ə və 8-ə bölünənlər mütləq 24-ə bölünəcək. 3-ə və 8-ə bölünənlər mütləq 24-ə bölünəcək. Ədəd 3-ə və 8-ə bölünürsə, mütləq şəkildə 24-ə bölünəcək, bunu yadınızda saxlayın. Oldu mu? Başa düşdünüz mü? Aydındır. Keçək növbəti qızıl qaydalarımıza. Ədəd A və B ədədlərinə bölünürsə, AB hasilinə də nə olar? AB hasilinə də bölünər. Məsələn, 2-yə və 3-ə bölünənlər 6-yə mütləq bölünəcək. Bunu biz bayaq da zaten bunun tərsini demişdik, sadəcə bunu yadınızda saxlayın. 2-yə və 3-ə bölünənlər 6-ya mütləq bölünəcək, amma 6-ya bölünənlər də 2-yə və 3-ə mütləq bölünəcək. 2-yə və 3-ə bölünənlər 6-ya mütləq bölünəcək, 6-ya bölünənlərin tərsi də doğrudur bunun. Baxın, bura gələk. 3-ə və 4-ə bölünən ədədlər 12-yə mütləq bölünəcək. 3-ə və 4-ə bölünən ədədlər 12-yə mütləq bölünəcək. Gəlin, buna bir misal yazaq sizin üçün. Ədəd həm 3-ə, həm 4-ə bölünsün. 4-ə bölünmə əlaməti nə idi? Son 2 rəqəmi 4-ə bölünsün və ya rəqəmlərinin cəmi 4-ə, son 2 rəqəmi 4-ə bölünsün ya da son 2 rəqəmi 0 olsun. Son 2 rəqəmini 12 eləyəcəm, 4-ə bölünən olsun. 3-ə bölünməsi üçün də bura elə rəqəmlər yazmalıyam ki, rəqəmlərin cəmi 3 olsun. Bu 3-ə bölünsün. Burada 3 var. 9, 0, 3. Belə bir şey eləyəcəm. Baxın, bu ədədin rəqəmlərinin cəmi neçə eləyir? 12, 15. 15 3-ə tam bölünür. Deməli, bu ədəd 3-ə tam bölünür. 3-ə tam bölünür. Son 2 rəqəminə baxıram. Son 2 rəqəmi 12-dir. Bu da 4-ə tam bölünür. Bu ədəd mütləq şəkildə 12-yə tam bölünəcək. Bu ədəd 12-yə tam bölünür. İstəyirsiniz bölün, yoxlayın. İstəyirsiniz bölün, yoxlayın. Bu ədəd 12-yə tam bölünür. 3-ə və 5-ə bölünənlər 15-ə bölünür. Bayaq bunu dedim zaten. 2-yə və 9-a bölünənlər də 18-ə bölünür. Bunu da bayaq dedim. Aydındır mı? Amma 3 və 6 üçün bunu deyə bilmədik. Bəli, bunların hamısını zaten sizə dedim. Mən orada indi keçək misallarımıza. Baxaq misallara. Deməli, deyir, aşağıdakı ədədlərdən hansı həm 2-yə, həm də 3-ə bölünür. 2-yə bölünmək üçün nə olmalıdır, əzizlər? Cüt olmalıdır. Birinci cütləri axtaraq. Burada Y bəndi avtomatik silinir, çünki Y bəndin sonu 3-dən bitir, cüt deyil. 3-ə bölünmənin əlaməti nə idi? Rəqəmlərinin cəmi 3-ə bölünməlidir. Bunların cəmi neçə eləyir? 7. 3-ə bölünmür. Sil.
Bunların cəmi neçə eləyir? 3. 3'ə bölünür. Cavab budur. Bunların cəmi neçə eləyir? 14. 3'ə bölünmür. Sil. Bunların cəmi neçə eləyir? 17. 3'ə bölünmür. Sil. Aydın mı? Eyni anda 2'yə və 3'ə bölünürsə deməli bu 6'ya da bölünür. Ədəd mütləq 6'ya da bölünməlidir. Deməli əgər siz bu ədədi yoxlasanız 6'ya da tam bölünəcək. Aydındır. Vuruqlar qarşılıqlı sadə ədəd olmalıdır. Vuruqlar İlham Əlməsin sualda cavab verirəm. Qarşılıqlı sadə ədəd olmalıdır. Vuruqlar qarşılıqlı sadə ədəd olmalıdır. Deyəsiz ki, müəllim, nədir qarşılıqlı sadə ədəd? Sadə ədəd yalnız özünə və birə bölünən ədəddir. Sadə ədəd yalnız özünə və birə bölünən ədəddir. Sadə ədəd yalnız özünə və birə bölünən ədəd. Bəli. Dəstəyəm bu dəqiqə sonra danışarıq. Yaxşı. Çox üzr istəyirəm. Deməli belə dəyərli müəllimlər. Dedik ki, sadə ədəd nədir bəs? Sadə ədəd özünə və birə bölünür. Bölünür. Aydındır mı? Bir və deməli bir nədir? Sadə ədəd deyil. Bir sadə ədəd deyil. Sadə ədəd deyil. Bir sadə ədəd deyil əzizlər. Bir sadə ədəd deyil. Sadə ədədlərin ən balacası 2-dir. Bir sadə ədəd deyil. Bəs qarşılıqlı sadə ədəd nə deməkdir? Qarşılıqlı sadə ədəd odur ki, onların birdən başqa ortaq böləni olmasın. Məsələn, 3 ilə 4 qarşılıqlı sadə ədəddir. Birdən başqa bölənləri yoxdur. Amma 6 ilə 2 qarşılıqlı sadə ədəd deyil. Çünki 6 ilə 2 2-yə də bölünür, 1-ə də bölünür. Bunlar 2-yə də bölmək olur, 1-ə də bölmək olur. Ona görə bunlar qarşılıqlı sadə ədəd deyillər. Aydındır mı? Sadə ədəd yalnız 1-ə və özdə bölünən ədəddir. Bəs qarşılıqlı sadə ədəd nədir? Qarşılıqlı sadə ədəd odur ki, o ədədlərin birdən başqa böləni olmasın. Bax, 3 ilə 4-ün birdən başqa böləni yoxdur. Amma 6 ilə 2-nin 2-yə də bölünürlər, 1-ə də bölünürlər. Ona görə 6 ilə 2 qarşılıqlı sadə ədəd deyil. Siz soruşdunuz, mən dedim, bunu mən sizə demək fikrim yox idi əslində, dəyərli müəllimlər. Soruşdunuz, mən də sizə dedim bunu. Bir sadə ədəd deyil, dəyərli müəllimlər. Bir sadə ədəd deyil. Məsələn, 2 ilə 5 qarşılıqlı, 2 ilə 25 qarşılıqlı sadə ədəddir. Bəli. Ümumiyyətlə, ardıcıl ədədlər qarşılıqlı sadə olur həmişə. Ardıcıl ədədlər qarşılıqlı. Məsələn, 5 ilə 6 qarşılıqlı sadədir. 7 ilə 8 qarşılıqlı sadədir. Məsələn, 10 ilə 11 qarşılıqlı sadə ədədlərdir. Aydındır. 3 ilə 5 qarşılıqlı sadədir. Çünki onların birdən başqa böləni yoxdur. Qarşılıqlı sadə o deməkdir ki, ortaq bölənləri olmasın. Məsələn, tutaq ki, deyək. 3 ilə neçə olsun? 3 ilə 7. Bunlar qarşılıqlı sadə ədəddir. Bunların birdən başqa böləni yoxdur. Ortaq. Məsələn, 4 ilə 15. Bunların birdən başqa ortaq böləni yoxdur. Bunlar sadə ədəddir mi özləri? Xeyr, özləri sadə ədəd deyil. Amma bunlar qarşılıqlı sadə ədəddir. Çünki bunların birdən başqa böləni yoxdur. Bu sizə lazım deyil. Bu sizə lazım deyil. Müəllimə soruşdu deyə dedim. Bu sizə lazım deyil. Rədd eləyin bunu geçsin. Bunu rədd eləyib geçsin. Bu sizə lazım deyil, dəyərli müəllimlər. Bu sizə lazım deyil. Öz ürəyinizi sıxmayın. Bunu boş şeydir. Keçək növbət sualımıza. Nə oldu buna? Orada qaldı. Bunu həll elədik. Keçək buna. Aşağıdakılardan hansı ədəd həm 2-yə, həm də 5-ə bölünür? 2-yə bölünmə əlaməti nədir? Cüt olsun. Cüt olsun. 2-yə bölünür. 2-yə bölünür. 2-yə bölünmür. 2-yə bölünür. 2-yə bölünmür. 2-yə bölünmür. 5-ə bölünmə əlaməti nədir? Sonu. 2-yə bölünmə əlaməti cütlükdür. Cüt olmalıdır.
5'e bölünme alamette sonu ne olmalı? Sonu ya 0 ya da 5. Sonu 4'lü olmaz. Cevap B bende. Çok sade, çok rahat. Başa düştünüz mü? Deməli, cüt olmalıdır və sonu 0,5 ilə bitməlidir. Ya 0 ya 5. Cüt sonu 0,5 ilə bitməlidir. Onda belə çıxır ki, əgər cüt olmalıdırsa, elə sonu 0 ilə bitməlidir ki, bu da 5-5-ə də bölünsün də eyni zamanda. Sonu 0 ilə bitən lazım idi bizə, o da B bəndi. Sonu 0 ilə bitən həm 5-ə həm 2-yə bölünür. Çünki sonu 0 ilə bitən 10-a bölünür. Sonu 0 ilə bitən 10-a bölünür. Onu da 5 ilə 2-nin hasilidir axı. O zaman avtomatik 5-ə və 2-yə bölünmüş olur. Keçək növbəti sualımıza. Həm 4-ə, həm 3-ə bölünsün. 3-ə bölünmə odur ki, rəqəmlərin cəmi 3-ə bölünsün. Bunun rəqəmlərinin cəmi neçədir? Bunun rəqəmlərinin cəmi 16, 21-dir. Bəli, 3-ə bölünür. Bunun rəqəmlərinin cəmi neçədir? 20 neçə eləyir bu? 23 eləyir. Bu bölünmür. At geçsin. Bunun rəqəmlərinin cəmi 26 eləyir. Bölünmür. At geçsin. 3-ə bölünmür. Bunun rəqəmlərinin cəmi 21 eləyir. Bölünür. Bunun rəqəmlərinin cəmi 28 eləyir. 3-ə bölünmür. At geçsin. Bəs 3-ə bölünənləri müəyyənləşdirdim. 3-ə bölünən bir D-dir, bir də A-dır. Bəs 4-ə bölünmə əlaməti nə idi? Son 2 rəqəmi 0 olmalıdır və yaxud da son 2 rəqəmi 4-ə bölünməlidir. Son 2 rəqəm 4-ə bölünməlidir. Son 2 rəqəm 4-ə bölünməlidir. 76 4-ə bölünürmü? 76-nı 4-ə bölək. 7 bölünür 1 dəfə. 36 bölünür 9 dəfə. Bəli, bölünür. Cavab D bəndi. Cavab D bəndi. Amma 79 4-ə tam bölünməz. 79-da yoxlayaq, 4-ə bölünürmü? 1 dəfə. 39 4-ə bölünür 9 dəfə. 36 3 qalıq. Bu qalıqla bölünür, dəyərli müəllimlər. Ona görə cavab A bəndi deyil. Cavab D bəndidir. Aydın oldumu? Cavab A bəndi deyil, cavab D bəndidir. Keçək növbəti sualımıza. Aşağıdakı ədədlərdən hansı həm 5-ə, həm də 3-ə bölünür? 5-ə bölünməsi üçün sonu 0 və ya 5 olmalıdır. 3-ə bölünməsi üçün də rəqəm cəmi 3 olmalıdır. Rəqəm cəmi 3 olmalıdır. Baxaq rəqəm cəminə. 18 bölünür. 3-ə bölünür. B heç yoxdur, beyin tulla. Rəqəm cəmi 16, 3-ə bölünmür. Rəqəm cəmi 20 neçə edir? 22, 3-ə bölünmür. Rəqəm cəmi 25, 3-ə bölünmür. Cavab elə A bəndidir. Elə 3-ə bölünməklə cavabı tapdıq dəyərli müəllimlər. 3-ə bölünməklə cavabı tapdıq dəyərli müəllimlər. Çünki 3-ə bölünməyən heç 5-ə yoxlamaq lazım deyildi. 5-ə bölünmürmü desə sonu 5-lə bitir. Bəli, mütləq 5-ə bölünəcək. Bu dərs rahat dərsdir mən bilən. Siz rahat bunu başa düşəcəksiniz. Keçək növbəti sualımıza. Bu sualı da izah edirəm. Yavaş-yavaş buraxıram sizin öhdənizə. İnşallah tapşırıqları işləyəcəksiniz. Növbəti dərs biz sizinlə birlikdə bunlara baxacağıq. Aşağıdakı ədədlərdən hansı həm 5-ə, həm də 4-ə bölünür? 5-ə və 4-ə bölünür. 5-ə bölünməsi üçün sonu nə olmalıdır əzizlər? Sonu 5 ilə bitməlidir. Və sonu 0 ilə bitməlidir. 4-ə bölünməli də ki, sonu ya 2 0 ilə bitməlidir, ya da son 2 rəqəmi nəyə bölünməlidir? 4-ə bölünməlidir. Bu 0 0 bunların ortaqdır. O zaman sonu 0 ilə bitənlərə baxacağam. Sonu 0 ilə bitməsə ona baxmayacağam. Deməli ya buna olacaq, ya bu olacaq. Deməli bunlar ikisi də 5-ə bölünür. 4-ə bölünməsi üçün ya ki son 2 rəqəmi 0 olmalıdır, ya da ki son 2 rəqəmi 4-ə bölünməlidir. 60 4-ə bölünür 15 dəfə olar. 70 4-ə bölünür, xeyr bölünmür. 74-ə tam bölünmür. Cavab olacaq B bəndi. Aydındır mı?